200'den artıq kişi erməni daşnak quldur birləşmələr və onların havadarları Azərbaycanlara qarşı qətiyanlar həyata keçirilmiş torpaq ideyaları irəli sürmüşlər. Demək olar ki, 20-ci yüzillik başdan başa Azərbaycanların kütləvi qırğınlarını yerini yurdunu tərk etmələri sürgünlü talih yaşamaları ilə müşahidə olmuşdur. Erməni qəsibkarları 1905, 1907-ci və 1918-ci illərdə 100 minlərlə soydaşlarımızı vəhşicəsinə qətlə yetirmişdir. 1918-1920-ci illərdə xalqımızın yaddaşında erməni silahlı quldur dəstələrinin xüsusi qəddarlığı ilə yadda qalmışdır. Həmin illərdə İravanda, Dərələyəzdə, Zəngəzurda, Göyçədə, Naxçıvanda, Bakıda, Gəncədə, Şamaxıda, Qubada, Lənkəranda, Qarabağda, Muğanda, Göyçədə 10 minlərlə dinc Azərbaycan əhali soyqırma məruz qalmış, yaşadıkları yerlərdən qovulmuş, onlara işgəncələr verilmişdir. 1988-1900